Hərçəng xəstəliyindən əziyyət çəkən xalq artisti Ağadadaş Ağayevdən xəbər var. Müğənninin sabah yenidən əməliyyat olunacaq. Bu barədə aparıcı Hacı Nuran Hüseynov məlumat verib. Aparıcı və xeyirəçi Hacı Nuran Ağadadaş Ağayevlə yeni fotolarını paylaşaraq yazıb. Türkiyə dostlarımın mənim üçün nə qədər dəyərli olduğunu hamı yaxşı bilir. Onların uğuru öz uğurum, kədəri kədərimdir. Arada olsam da ürəyin yanlarındadır. Elə Ağadadaş Ağayevin yanında olduğu kimi. İnanın səmimiyyətimə bu dəqiqəyə gəldim onun yanındad. Çünki sabah mənim qardaşım yenidən əməliyyat olunacaq. Düz 1 ay onun yanında oldu. Bu mənim bir vəfa borcum idi. Ağadadaşın həyat eşqi məndə sözün həqiqi mənasında böyük təəccüb doğurdu. Əslində mənimdə o xəstəliklə mücadilə apardığımı hamı bilir və hətta mən belə onun qədər həyat dolu deyildim. İstanbulda olduğum ərəfədə ona baş çəkmədiyim gün yox idi və hər dəfə də Ağadadaş məni musiqi ilə qarşılayırdı. Mənə ilə gəlirdi ki, onun motivasiyası da elə musiqi idi. Sabah mənim qardaşım yenidən əməliyyat masasına uzanacaq. Ötən əməliyyat düzbəş saat çəkmişdi və Ağadadaş ağayev üçün ki mən doğmaları, ailəsi, dostları, bütün Azərbaycan xalqı dua etdi. Qardaşımın yenə dualarımıza ehtiyacı var. Biz yenə onun üçün Tanrıya əl açmalıyıq. Hər ağızda 1 dollar axı do edək. İnanıram yenə möcüzə olacağına. İnanıram ki, sənətkar qardaşım bu dəfədə əməliyyatdan alnı açıq salamat çıxacaq. Həyatın bütün sınaqlarından çıxdığı kimi. Əziz qardaşım, tez sağal. Səhnəmiz sənsiz olmasın. Amin.